10. Cəbir 12. bölmə A variantı. Birinci çalışmanın tələbi belədir ki, aşağıdakılardan hansı doğru deyil? Gördüyüm qədərincə A variantı doğru deyil. Gəlin aydınlaşdıraq niyə. İkinci sütündə 4 loqarifm 2 əsasdan 3 minus 1 bərabərdir 80 şəklində bir ifadədir. Birincisi, deyim ki, uşaqlar, burada ən çox şagirdlərin elədiyi səhvlərdən biri nədir? Minus 1-i fikirləşirlər ki, bu 3 minus 1-dir. Bu 3 minus 1 deyir uşaqlar. Bu 4 loqarifm 2 əsasdan 3 minus 1-dir. Yəni, təkcə 3 minus 1 olsaydı, burada mötərizənin içində olardı. Və ikinci bir tərəfdən də məntiqlə fikirləşin. 3 minus 1 olmuş olsaydı da, burada 3 minus 1 yazmanın nə mənası var? 2 yazardır. Onu da artıq dərəcədə xahiş edəcəm, belə xırda məsələlərdə diqqətli olun. Elə demək olar ki, həmin cür məsələlərdir ki, yatırıqda 80 cavab çıxır, gözünüzdə müşahidə edəcəksiniz. İkinci sütündə biz belə eləyə bilərik. 4-ü verə bilərik 3-ün başına. Loqaritmik xassələrindən biridir. Loqaritm 6 ifadənin dərəcəsini qarşıya, qarşıdakı ədəd isə loqaritm 6 ifadənin dərəcəsinə dəyişmədən verə bilərik. Onda loqaritm 2 əsasdan 3-ü 4 dəfə özünə vursam 81. Çıxaq 1 bərabərdir 80. Hələ bayaq dediyim məsələlərdən biridir ki, uşaq burada səhv eləyir. Fikirləş 81-dən birini çıxanda 80, 2 ilə də 2 etsar 7, 80 qalır. Amma bayaqlar qeyd elədiyimiz kimi 81-dən birini çıxmaq olmaz, loqaritmdən birini çıxırlar. Onu da qüvvət üstündə çıxma əməlinin yaranması biz demişdik bölmə anlamına gəlir. Belə çıxır onda 2-nin üstündə loqaritm 2 əsasdan 81-i, bölüblər 2-nin üstündə 1-ə. Bir-birini nəyə görə hər dəfə 80-i yazıram, görək doğru bərabər yalanır, alınmır. Burada ikilər bilirsiniz, xassəmiz var. A üstü loqaritm əsasdan B alar, ixtisar edir, B-nin özü qalır. 81 qalır. 81 bölək 2 qalır deməli, aşağıda çünki 2 qaldı. Bərabərdir 80 yazılır. Bərabərlik doğrudur mu? Xeyr, doğrudur. Çünki hər halda 81 2-yə bölündə 80 alınmış. Bu bərabərlik doğru deyilmiş. İfadənin qiymətini tapmalıyıq. Gəl bunlardan hər birini 10-luq loqaritmi 4-ə gətirək. Bu, açıq aydın görünür ki, 4-ün kubudur. Çıxma, bilirsiniz ki, loqaritmi 6 ifadələrinin bölünməsi anlamına gəlir, əgər əsaslar eynidirsə. Çünki 16-nı 4-ə böldüm, 4 qaldı. Bayaqlar dediyimiz xassə ki, loqaritmi 6 ifadənin dərəcəsini olduğu şəkildə qarşıya vermək olar. 3, 10-luq loqaritmi 4, 10-luq loqaritmi 4. Onda açıq aydın göründə LGX 4-lər ixtisar getdi, qaldı 3. Hansı ifadələrin mənası yoxdur şəklində sual verib. Mən orada 5 ifadə var, 5-ini də yazmadım, ancaq doğru hesab elədiklərini yazdım. Yəni, şərt uyğun gələnləri yazdım, mənası olmayanları. Ümumiyyətlə, loqaritmin mənasının olub-olmaması məsələsi nə? Loqaritmin birisiniz əsası üçün bir şərt var, loqaritm 6 ifadə üçün başqa bir şərt var. Hər ikisinin ortaq şərti odur ki, hər ikisi müsbət ola bilər. Mənfi, sıfır qiymətlər ala bilməzlər. Yalnız və yalnız müsbət ola bilərlər. Həm əsas, həm də loqaritm 6 ifadə. Amma əsas üçün başqa bir şərt də var. Əsas vahid qiymətində ola bilməz. Yəni, müsbətdir, amma vahiddən də fərqlidir. Hal-hazırda əsaslara fikir versəniz, əsasların hamısı müsbət və vahiddən də fərqlidir, əsaslara baxmağa dəyməz. Baxırıq loqaritm 6 ifadələrə. 1 minus kökdə 3. İşarə itibarilə açıq aydın görünür ki, mənfidir. Çünki kökdə 3-dən təqribən çıxır. 1,7, 1-dən 1,7 çıxanda mənfi qalır. Mənfi loqaritm 6 ifadə dedik, yalnız müsbət ola bilər. Sinus 2-də 3π. 2-də 3π 270 dərəcədir. Sinus 90 dərəcədə alırdı 1, 270-də alacaq mənfi 1. Oldu loqaritm 6 ifadə mənfi. Deməli, mənası yoxdur. Bura gəldikdə. Hər ikisini 6-cı dərəcənin qüvvəti yüksəldirəm. Bunu 6-cı dərəcənin qüvvəti yüksəldəndə 6 ilə 3 ixtisar gedir, 2-si qalır, 5-in kvadratı eləyir, 25. Burada 6-cı dərəcənin qüvvəti yüksəldəndə 6 ilə 2 ixtisar gedir, 3-ü qalır, 3-ün kubu 27 eləyir. 25-dən 27-sini çıxanda mənfi qalır. Yenə də gördüyünüz kimi mənfidir. Bir daha qeyd edirəm, orada 5 cavabı idi. Özünüz yəni müşahidə edə bilərsiniz orada. 5 cavabdan yalnız və yalnız bu şərtə uyğun gələnlərini seçdim. Hansılar ki, doğrudan da mənasızdılar. Mənasızlıqlarını da göstərdim nəyə görə. Deməli, onda cavab 1, 2, 5, yəni uyğun gəlir, A variantı. İfadənin qiymətini tapmalıyıq yenə də. 2. Loqaritm 5 əsasdan 25. Ümumiyyətlə, loqaritm haqqında necə düşündük, bu yadınızdadır inşallah. Demişdi ki, loqaritm 5 əsasdan 25 o deməkdir ki, 5-in neçənci dərəcənin qüvvəti 25 edir. Hər halda 5-in ikinci dərəcənin qüvvəti 25 eləyər, deməli bu loqaritmin cavabı 2-dir. Üstə gələk. 5 vurulsun.
Baqalım kəsdən 16. 2-nin neçənci dərəcənin qüvvəti 16-dır. 4-cü dərəcədir. Deməli cavabı 4. Çıxaq 1. LC deyilən loqaritmlərin ayağı 10-dur. 10-luq loqaritm deyilir. 10-un neçənci dərəcənin qüvvəti 0.1 eləyər? 10-un 1-ci dərəcənin qüvvəti elə 10 eləyərdi. Bəs niyə 10 tərsinə çevirir? Çünki mənfi 1 dərəcədir. Onda oldu, mənfi 1. Hesab eləsək, 2-nin kvadratı 4, 20, 24, 1-ni çıxdım 23, mənfi 1-ə də böldüm, mənfi 23. X-i tapın deyirlər. Bir növündən bizim artıq loqaritmin birinci bölmələrindən loqaritmin tənliyləri hazırlığımızdır. 0 loqaritmi x bərabərdir onda. Bayaqlar qeyd elədiyimiz kimi qüvvət üstünə keçə bilər. Onda olar 0 loqaritmi 9. 2-də 1 64-ün üstünə gələr. 64 üstü 2-də 1 64-ün kökü demək ikinci dərəcədən. Onda eləyər 8. 3-də 1 8-in başına gələr. 8-də 1 üstü 3-də 1, 8 üstü 3-də 1 üzr istəyirəm, 300 dərəcə kök deməkdir, 2. Yenə natural loqaritmi x bərabərdir. Arada toplamaq, vurmaq anlamına gələcək, çünki əsaslar eynisə, loqaritmi 6 ifadələ vurulacaq, çıxmaqsa bölmək anlamına gələcək. 9-da və 8-im 72, 72-də 2-yə böləndə 36. Ya da saxlayır, hər iki tərəfdə eyni əsasdan loqaritmlər varsa, qarşıda heç nə yoxdur, sonda o loqaritmlər atmaq olar. X bərabərdir, 36. Bu verilən müqabilində bu ifadəni tapmaq lazımdır. Yazıram loqaritmi 25 əsasdan 25 vurax 9. 25-i 9-a vuran doğrudan 225 eləyir. Bilirsiniz, loqaritmi 6 ifadədə vurma varsa əgər, onda biz onu toplama şəklində yaza bilərik bu şəkildə. Amma loqaritmi 25 əsasdan 25 üstə gələr. Loqaritmi 25 əsasdan 9. Əsas və loqaritmi 6 ifadə eynidirsə 1-dir demişik. 25-i yaza bilərəm 5-in kvadratı. Amma bildik ki, əsasın dərəcəsi qarşıya tərsinə keçir. Bayaqlar nə demişdik? Loqaritmi 6 ifadənin dərəcəsi qarşıya dəyişmədən keçir. Amma əsasın dərəcəsi qarşıya tərsinə keçir. 25 5-in kvadratıdır, 2-dir. 2 qarşıya tərsinə keçirsə olur, 2-də 1, loqaritmi 5 əsasdan 9. Baxsaq, loqaritmi 5-dən 9 A-dır. Onda vururuq. Olur deməli, 1 üstə gələk, A bölək 2. Çünki A-nı 2-də 1-ə vuranda A bölək. Gəlin, birinci bu hissəni kökdən azad edilməyə çalışaq. Onda loqaritm 2 əsasdan, loqaritm 2 əsasdan. 2-nin üstü 2-də 1. Çünki, baxın, bu 2-nin üstü 1-dir. Kökün dərəcəsi 2-dir. 1 bölək 2, 2-də 1. Bu 2-nin üstü 1-dir. Amma kökünün dərəcəsi artıq 4-dür. Çünki 2-dən kökün altında 2 dəfə 2, 4-dür. Onu bıraq, 2-nin üstü 4-də 1-dir. 2-nin üstü onda bu da məntiqlə 8-də 1-dir. Loqaritm 2 əsasdan, loqaritm 2 əsasdan, 2-nin üstündə əsaslarla onun qüvvətləri vuranda üst toplanır, 8-də 7-dir. Orta mərciyyəti toplamalıydı. Gördüyünüz kimi, bu 2 ilə bu 2 ixtisar gedir. Onda mən bu loqaritm tamamilə sıradan çıxır. Qalır bu loqaritm 8-də 7-dir. Demişdi ki, loqaritm 6 ifadədə vurma varsa cəm yazmaq olar, bölmə varsa çıxma, fərq yazmaq olar. Onda loqaritmi 2 əsasdan 7-dən çıxırıq. Loqaritmi 2 əsasdan 8-i. Loqaritmi 2 əsasda 7 ilə heç nə eləmək olmaz. Amma loqaritmi 2 əsasdan 8-ə 3 yazmaq olar. Çünki 2-nin 3-cü dərəcəsi 8-dir. Qiymətini tapmalı ifadənin. Gəlin belə bir iş görək. Sürət qalsın, məxrəcin tərsinə vuraq. Loqaritmi də tərsinə çevirmək qaydasından tanışsınız. Loqaritmin əsası ilə loqaritmi 6 ifadəsinin yerini dəyişəndə vermiş loqaritmin tərs olan bir loqaritmi alınır. Məsəl üçün, hal-hazırda 3 əsasdan 36 yazsam, bunun tərsidir. Və əgər loqaritmin bu loqaritmin özünə bölmək idisə, onda tərsinə vurma əməli yazılmalıdır. Çıxaq, eyni məntiqlə bilirsin. Loqaritmin özünə 4, vuraq loqaritmin 3 əsasdan 108. Burada 12-ni 3 vuraq 4 yazacağım. Bax, burada gördüyüm bu 4-ün xatirinə. 108-i 3 vuraq 36 yazacağım. Burada gördüyüm 36 tarifini. Onda loqaritm 3 əsasdan 3, üstə gələ loqaritm 3 əsasdan 4. Doğrudan da baxın, toplama vurmadır. 3 dəfə 4-üm 12-dir. Deməli, loqaritm 3 əsasdan 12-ni mən bu şəkildə yaza bilərəm. Bunu saxlayıram. Loqaritm 3 əsasdan 36. Burada 3 əsasdan 4 qalır.
bunu parçalayırıq dediyim şəkildə. Loqaritmin 3 əsaslanı 3. Üstəgəlir loqaritmin 3 əsaslanı 36. Loqaritmin 3 əsaslanı 3 1 edir. 1-i nəyə vursa həmin ifadənin özü qalır. Onda loqaritmin 3 əsaslanı 36. Üstəgəlir. Bunu buna vuranda olduğu şəkildə qalır. Loqaritmin 3 əsaslanı 4 və loqaritmin 3 əsaslanı 36. Çıxaq. Loqaritmin 3 əsaslanı 3 burada da 1 edir. Loqaritmin 3 əsaslanı 4-ü 1-ə vuranda loqaritmin 3 əsaslanı 4. Çıxaq. Çünki mənfidir. Yenə loqaritmin 3 əsaslanı 4. Vuraq loqaritmin 3 əsaslanı 36. Diqqət edin. Müsbət loqaritmin 3 əsaslanı 4, 3 əsaslanı 36. Mənfi loqaritmin 3 əsaslanı 4, 3 əsaslanı 36. Yetdilər. Qaldı. Bir qədər yuxarı qaldıraq. Loqaritmin 3 əsaslanı 36. Çıxaq loqaritmin 3 əsaslanı 4. Əsasları yenilən loqaritmlər üçün çıxma loqaritm altı ifadələrinin bölünməsidir. 9. Onda 2. Çünki 3-ün kvadratı 9-dur. Yenə qiymətini tapmalı ifadənin. 7 üstü loqaritm 3 əsasdan 5. 3 üstü loqaritm 5 əsasdan 7. 5 üstü loqaritm 3 əsasdan 7. 7 üstü loqaritm 5 əsasdan 3. Təkrar bir də oxudum ki, bilirəm, xəttim hər dəqiqəndə mənim oxumaq şəkildə olmur. Biz xassə bilirdik. A üstü loqaritm B əsasdan C-dən A ilə C-nin yerini dəyişmək olar. Yəni, ən aşağıda duran ifadə ilə ən yuxarıda duran ifadənin yerini dəyişmək mümkündür demişdir. Onda belə çıxır ki, 7 ilə 5-in yerini dəyişmək olar. 7 ilə 5-in yerini dəyişsəniz, baxın, görün, bu ifadə alınmır mı? Bunun dəyişmiş forması budur. Bu müsbətdir, bu mənfidir. Demiş ki, yerini dəyişmək olar nə deməkdir? Yerini dəyişsək, həmin ifadəyə bərabər ifadə alınır. Onda bu ifadə, bu ifadəyə bərabərdir, sadəcə arada mənfi şərtlər. Eyni məntiq bu ikisi üçün də işləyir. 3 ilə 7-nin yerini dəyişsək. 7 aşağı, 3 yuxarı, 5 də arada. 7 aşağı, 3 yuxarı, 5 də arada. Görürüz. Yəni, getdilər. 0. Yenə loqaritmik tənliklə bağlıdır. Loqaritmik tənlikləri həll etməkdən ötürü loqaritm altı ifadə qalmalıdır. X mənfi 1 bərabərdir. Loqaritmin əsası sağdakı ədədi qüvvət şəklində qaldırmalıdır. Onda 5-də 1-in üstündə mənfi 2. X minus 1 bərabərdir. Onda 5-də 1-in üstü mənfi 2, 5-də 1 mənfini götürəndə 5 eləyir, 5-in də kvadratı 22 eləyir. Onda belə çıxır ki, X bərabərdir. 26. Amma necə ki, rasional, kəs rasional tənliklərdə, ir rasional, radikal tənliklərdə demişdik, burada da, loqaritmik tənliklərdə də nəzərinizə çatdırım ki, həll qutarından sonra aldığınız cavabı fərq yerinə qoyub oxumaq lazımdır. Düzdür, burada hal-hazırda cavabda bir dənə kök almış və cavab sırasında boş çoxluq olmadığına görə, deməli cavab ödəyir. Amma ümumilikdə yada saxlayırsınız ki, loqaritmik tənliklərdə də cavabı harb yerinə qoyub yoxlamaq lazımdır. Çünki kənar kök alınma ehtimalı həyətdən ziyadə yüksəkdir.